Ermənistan parlamentindeki müxalifət fraksiyaları noyabrın 11-də hökumət evinin qarşısında etiraz aksiyasına çıxıblar. Aksiyacılar Nikol xəyanətkardır və istifa kimi şüarlar səsləndiriblər. Şərəfin Baradlı müxalifət fraksiyasından deputat Ayk Mamicanyan deyib ki, Paşinyan hakimiyyəti getməyincə ölkədə normal həyat olmayacaq. Azadlıq Radiosu erməni xidməti aksiya zamanı polislə qarşı durma yarandığını və saxlananlar olduğunu xəbər verir. Qeyd edək ki, Başnazir Nikol Paşinyan noyabrın 11-də hökumətin iclasında bildirib ki, Azərbaycan tərəfi rəsmi qaydada noyabrın 11-dən Gorus-Qafan yolunun Eyvazlı kəndindən keçən hissəsində gömrük və pasport nəzarəti tətbiq etdiyini bildirib. Paşinyan deyib ki, əslində həmin yola alternativ olan Qafan-Tatev yolu artıq hazırdır və Ermənistan vətəndaşları bu yoldan istifadə edəcəklər. Որ ադրբեջանական անցագետը չի գտնվում Հայաստանի Հանրապետության տարածքում։ Խոսքը Էյվազլի հատվածի մասին է։ Հիմա կարող է այլ հարց ցակել։ Sual yarana bilər ki, bu yolda Ermənistan vətəndaşları və Ermənistan yük maşınları üçün sərhəd nəzarəti həyata keçirilməməsi üçün danışıqlar aparmaq mümkündürmü? Mümkündür, amma bu dəhliz anlamı bahasına başa gələrdi və bizim üçün qəbul edilməzdir. Müxalifət Paşinyanı Azərbaycan tərəfə güzəşdə getməkdə ittiham edir. Müxalifət qüvvələri hesab edirlər ki, Paşinyan Azərbaycanla yeni danışıqlarda və mümkün razılaşmada yeni ərazilər verəcək. Keçmiş prezident Robert Kosaryanın Hayastan blokunun üzvü Gagan Manukyan deyib ki, noyabrın 11-də mitinglə paralel olaraq Parlamentin İnsan Hakları Komitəsinin də təzirli toplantısı keçiriləcək. Delimitasiyan nişanakumə. Hayastan blokuna daxil olan siyasi qüvvələr həftənin əvvəllərində də paytaxt Yerevanda etiraz aksiyasına çıxmışdılar. Blokun liderləri bəyan ediblər ki, məqsəd Paşinyanı hakimiyyətdən uzaqlaşdırmaqdır. Müxalifət hesab edir ki, Paşinyan hakimiyyəti yenə də Rusiyanın iştirakı ilə Azərbaycanla Ermənistanın maraqlarına zidd olan sənəd imzalaya bilər. Azərbaycan 2020-ci il noyabrın 10-da imzalanmış atəşkəs bəyannaməsi ilə 30 ilə yaxın erməni qüvvələrinin işğalında olan Qarabağın bir hissəsi və ətraf 7 rayonu öz nəzarətinə qaytarıb. Qarabağda Azərbaycan ərazilərində yaşayan erməni cəması ilə Azərbaycan ordusu arasındakı təmas xəttində isə Rusiyanın sülh məramlı qüvvələri yerləşdirilib. Amma sərhədlərin müəyyən edilməsi də daxil olmaqla hələ ki iki ölkə arasında yekun sülh müqaviləsi imzalanmayıb.